Fuad Allahverdioğlu Bağırov 1991-ci il noyabrın 3-də Şirvanda anadan olub. 98-2009-cu illərdə şəhərdəki 18 nömrəli tam orta məktəbdə oxuyub. 2009-2013-cü illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbi və Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzində təhsil alıb. 2013-cü ildə Sumqayıt şəhərində yerləşən İnsaylı Hərbi hissədə leytinant rütbəsi ilə hərbi xidmətə başlayıb. 2016-cı il aprel döyüşlərinin iştirakçısı olub. Göstərdiyi şücaətə görə baş leytinant rütbəsini alıb. Vətən müharibəsi başlayan ilk gündən Murovdağ, Kəlbəcər istiqamətlərində qəhrəmancasına döyüşüb. O Murovdağda gedən qanlı savaş zamanı yaralansa da döyüşü davam etdirib. Fuad 2022-ci il yanvarın 29-unda Kəlbəcər rayonunda xidməti vəzifəsini yerinə yetirərkən hava şəraitinin qəfil dəyişməsi və çoğğun olması nəticəsində şəhidlik zirvəsinə ucalıb. Nəşi 2 gündən sonra tapılıb. 2022-ci il fevralın 1-də Şirvan şəhərindəki Şəhidlər xiyabanında dəfn olunub. Evli idi. Oğlu Hüseyn və qızı Aylin vətənə yadigar qaldı. Şəhidlikdən öncə qüsursuz xidmətə görə 3-cü dərəcəli medalı, Azərbaycan ordusunun 100 illiyi yubiley medalı, Kəlbəcərin azad olmasına görə medal, şəhidlikdən sonra isə vətən uğrunda medalları ilə təltif olunub. Bugün studiyamızda anası, şəhidimizin anası Fəridə xanım, həyat yoldaşı Sənubər xanım, oğlu Hüseyin və qızı Aylin. Aylin gəlməyibdi və qardaşı buradadır, qardaşından. Rauf buradadır, studiyamızdadır. Salamlayıram sizi. Mikrofon var mı burada? Mən verərəm sizə, zəhmət olmasa. Müharibənin ən o 44 günlük müharibəni adam savaşdı. Və cəsurluq, qələbənin sevincini yaşadı. Hətta bax, mən orada kadrlar gördüm deyəsən. Video kadrlarda vardı o qələbə sevincinin yaşanması ilə bağlı. Allah rəhmət eləsin. Buyurun, anam. Mən oğlum haqqında qürurlə, fəxirlə danışıram. Çünki mənim oğlum bir qəhrəmandır. O Sumqayıtda ən salı hərbi hissədə xidmət edəndə özü könüllə ərizə yazıb Qarabağ bölgəsinə getdi. Orada o Kəlbəcər ən salı hərbi hissəsinə düşdü, orada qulluq eləyirdi. Lələtəpənin alınmasında iştirak eləyib. 44 günlük Qarabağ müharibəsində böyük qəhrəmanlıqla iştirak eləyib. Yaralansa da yenə də o döyüşü yarımçıq qoymadı. Axıra qədər döyüşdə iştirak elədi. Fuad çox vətənpərvər idi. Elə öz uşaqlığın hərbiçi olmaq istəyirdi. Öz arzusuna da çatdı. Getdi, oxudu, hərbiçi oldu. Komandir idi. Yoldaşlar da onun haqqında çox fəxirlə danışdılar. Fuad çox yaxşı komandir idi. Yaz görə. Mənim yoldaşım çox səmimi, mehriban, ailə canlı bir insan idi. Övladlarına, ailəsində çox bağlı idi. Ömrünün 13 ilini vətənə qurban verdi. Sumqayıtda leytinant rütbəsində olanda aprel döyüşləri vaxtı öz könüllü ərizəsi ilə Qarabağa getdi. Döyüşdü. Döyüşəndən sonra baş leytinant rütbəsi verdilər. 44 günlük müharibədə də yaralandı, ayağından qəlpə yarası almışdı. Onu bir günlük evə buraxmışdılar. Evə gələndə mən ona dedim ki, get xəstəxanəyə, yoxlatdırdı ayağını. Mənə dedi ki, o qədər əli ayağı olmayan insanlar var ki, mən nə deyim, gedim deyim, ayağı məsi deyib. Ayağını sarıdı. Yəni, o cürə yenə təzədən döyüşə getdim. Müharibə bitəndən sonra biz sevindik ki, şükür Allah, Fuad sağ salamat qayıtdı. Yanvarın 29-u məzuniyyətə gələcəkdi ayın 1-i. Yanvarın 29-u Alagöllərdə xidmət vəzifəsinə getdi. Hava şəraitinin qəfil dəyişməsindən xidməti vəzifəsini yerinə yetirdiyi zaman kin düşdü və ənfə 30 dərəcə şaxtada donaraq şəhid oldu.
Bir oğladınız var sizin? Yok, iki oğlum var. Biri Rauf. Yok, bu. Yok, bir kız da var aile. Bir kızı da var. Burada da kız getirmemiştiniz. Yok, o 6 aylık idi ona göre. O ha, şey dolandı 6 aylık idi. Can. Kızını da çok sevirdi. Burada videosu. Hansı? Övladına video atmıştı orada da. Övladına video atmıştı. Herden hansı video atmışsınız bize? Var bizde. Bir tane bakın orada övladına attığı videosu varmış. Onu təqdim eləyə zəhmət olmasa. Mənim atam qəhrəmandır. Başı nə deyir? Maşında oturub danışdığı bir video. Ha, bir dənə səsin verin bunu. Darıxma, başına dönərəm. Ağlama, kişi ağlayar. Adam atasının arxasını ağlayar. Gələcəm, başına dönüm, gələcəm. Bir dənə səbəb ol, gələcəm atam. Atasıya qurban. Ağlama, yaxşı. Mama da incitmə. Mamanın sözünə bax. Yeməyini də ye. Ata da gələcək inşallah. Boşuna dönərəm elə. Bu qala daşlı qala çınqıllı istiqanlı idi. Çox mehriban, istiqanlı. Çox qardaşı ilə çox mehriban idilər. Cəmi iki uşaq idilər, iki qardaş idilər. Bir-birinə çox mehriban. Sirləri, sözləri, söhbətləri həmişə bir olardı. Bir-birinə həmişə arxa dayaq idilər. Bu adam siz de götürün mikrofonu zəhmət olmasa. Əvvəla salam məlikim, zar məlim. Birinci qardaşım çox mehriban qardaş idi. Sözümüz, söhbətimiz həmişə bir olurdu. Nə çətinliyimiz olurdu, bir həll eləyirdik. Çox istiqanlı idi, ailə canlı idi. Yəni, ailəsini çox sevirdi. Ata-ana hörmətli saxlayan idi, çox vətənpərvər idi. Buyurun, zəhmət olmasa. Onu demək istəyirdim ki, yəni mənim qardaşım çox vətənpərvər, qorxmaz bir ikidi olub. Sözün əyəqi mənasında. Qardaşımla mən fəxr eləyirəm. Qardaşımın timsalına bütün şəhidlərimizə Allahda rəhmət diləyirəm. Amin, amin, amin. Allah rəhmət eləsin cəmi şəhidlərimizə və onlar zaten cennetliydiler, cennet melekleridiler, koruyucu melekleridiler. İnanın ki, adam baxır, her birine baxırsan, deyirsən ilahi, sanki her defa bunu vurguluyorum, sanki say seçmə insanlar, seçilmiş insanlar, bəli, mən seçilmiş olduqlarına göre bugün o zirvədədirlər. O zirvəni de Allah Teala hər kəsə nəsib eləməz. O məqamı da Allah hər kəsə nəsib eləməz. Vallahi eləməz. Bu təsəlli deyil. Bu amma həqiqət. Sözün əsl mənasında həqiqətən sanki seçiliblər hər biri. Uca boylu, hər birinin haqqında deyilən sözlər, yaraşıqlı, bəli. Mərd, igid, qorxmaz. Zaten mərd, igid, qorxmaz olduqlarına görə onlar o hissəyə qədər qalxdılar. Onlardakı olan o cəsarət deyərdim ki, bəlkə də bir çoxlarında yox idi. Onlar hansı ki, qorxmadan irəliyirdilər. Və fikir verin, hər biri şəhidlər haqqında gələn yoldaşları, valideynləri eyni sözü deyir. Yaralandı, amma yenə də davam elədi. Davam elədi, bəli. Vətən sevgisi, vətənə məhəbbət. Bax, bu əslində ailəsinə olan məhəbbətdir. Çünki ailəsini vətənə əmanət elədi. Mən təşəkkür edirəm. Biz hamımız qarşınızda başlayırıq. Şəhidlərimizin və sizin ailələrə təşəkkürümü bildirirəm. Təşəkkür edirəm ki, studiyamızı gəldiniz və buranı şərəfləndirdiniz. Həqiqətən də bizə şərəf verdiniz. Siz bizə şərəf verdiniz. Minnətdaram sizə. Çox sağ olun gəldiyinizə görə. Sizi alqışlarla yola salırıq. Minnətdaram.